Get pilləkənə bax, pilləkənə. Abşeron rayon polis idarəsinin narkotiklərlə mübarizə bölməsinin əməkdaşları tərəfindən narkotiklərin qanunsuz dövriyyəsinə qarşı Xırdalan şəhəri, Masazır, Novxanı, Saray və digər qəsəb ərazilərində silsilə əməliyyatlar həyata keçirilib. Tədbirlər zamanı paytaxt sakinləri Əvəz Alışov, Rövşən Qurbanov, əvvəllər məhkum olunmuşlar Hacıəli İmanov, Orxan Vəliyev, Təbriz Cəfərov və Sərdar Əskərov saxlanılıblar. Onlardan idarə elədikləri avtomobillərdən paytaxt və Abşeron rayonunun müxtəlif ünvanlarındakı mənzillərində 5 kilograma yaxın heroin, marixuana, metafitamin və psixotrop tərkibli həblər aşkar olunaraq götürülüb. Araşdırma zamanı saxlanılan şəxslərin qeyri-qanuni yollarla İrandan ölkəmizə gətirilən narkotikləri satmaq məqsədi ilə əldə elədikləri müəyyən olub. 70 dənə torpağı var ha, onu 100 dənə bağlarsan, yaxşı. Tez gəl götürsün abi ya. 5 kovladı, 5 daşdı. Bir dənə bunun yoxdur patısı. Bu 2 dənə ünvandı. O 50 dənə ne deysən, əlimdə deyim, onu hə yox eləyim. At qocasın, at qocasın. Qeyd edək ki, saxlanılan şəxslər narkotiklərin bir qismini izi itirmək məqsədi ilə qəbristanlıqda məzardaşlarının yanında gizlətməkdən belə çəkinməyiblər. 292 Faktla bağlı cinayət işləri başlanılıb, əməliyyat istintaq tədbirləri davam etdirilir. Salam Təşimov, Bugün TV.